Yox, əvvəl fikrimiz var idi. Naxçıvana da ataq. Sonra bu Vasif Tarbov zəng elədi ki, Donquli, birdən çaşıb buralara raket zad atarsan, ha, bax, çaşma. Dedi, ilkin çaşmada elə sənin, sizin kömürünüzü dağıdarıq. Sonra dedi, Paşinyan Yerevanı vurarıq. Belə məni bir hədələdi. Sonra dedi, gətirib səni Naxçıvanda Duz dağında duzduyaram. İndi vəziyyəti götürəndə vəziyyət belədir ki, hər tərəfdən sıxışdırılırıq. Raketlər də elə hara gəldi, koordinat zad yoxdur, elə belə nədir, təsadüfi, yəni tolluyuruq hara düşə.